Salam dəyərli izləyicilər, bugün sizlərlə görünüşü və dadı ilə iftar süfrələrinizi bəzəyəcək bir resepti bölüşürəm. Üzəri xırçıltılı, içərisi yumuşaq, göbələkli içilikli toyuq budlarının reseptini bölüşürəm. Gəlin başlayaq. 8 ədəd toyuğun bud hissəsini götürmüşəm. Yaxşı yuduqdan sonra dərilərini təmizləyirəm. Üzərinə zövqə görə duz, qara istiot, qırmızı şirin bibər və toyuq ədviyyatı əlavə edib qarışdırıram. Formaya düzüb 180 dərəcəli sobanın alt-üst rejimində tam bişənədək bişirirəm. İçliyi hazırlayaq. Tavaya biraz bitki yağı əlavə edirəm. Kub şəklində doğradığım bir baş soğanı da əlavə edib yüngül qızarana-dək qızardıram. Üzərinə 300 qram xırda doğradığım göbələyi əlavə edirəm. Yüksək xodda suyu çəkilənədək bişirirəm. Sonra üzərinə 1 ədəd xırda kub şəklində doğradığım bibəri əlavə edirəm. 2-3 dəqiqə birlikdə qızardıram. İçliyin duzunu və istiotunu əlavə edirəm. Qarışdırıb kənara çəkirəm. Soyuduqdan sonra üzərinə 50 qram rəndələdiyim Holland pendirini, yarım dəstə xırda doğradığım şüyüdü və 2 xörək qaşığı mayonez əlavə edib qarışdırıram və içliyi hazırdır. Toyuq budları da bişiblər, onlar da hazırdılar. Başlayıram xəmiri hazırlamağa. Bu reseptdə bişmiş xəmirdən istifadə olunacaq. Kiçik bir qazana 20 qram kərə yağı, 200 qramlıq stakanla 1 stakan toyuq bulyonu və 1 stakan süd əlavə edib qaynadıram. Bulyonu adi su ilə də əvəz etmək olar və yaxud elə südlə. Məhlul qaynara düşən kimi üzərinə 200 qram un əlavə edirəm. 200 qram un stakanı yarım edir. Düyünləri tam açılıb xəmir halına gələnə kimi qarışdırıram. İlıq olduqdan sonra 5 dəqiqədə əllə yoğururam. Xəmirə uzunsov forma verib 8 bərabər hissəyə bölürəm. Kündələyirəm. Sonra kündələri bir-bir əllə və yaxud elə mərdanə ilə açırıq. Xəmirin ortasına bir xörək qaşığı içlikdən qoyuram. İçliyin ortasına toyuğun budunu yerləşdirirəm və büküb armud forması verirəm. Streçə büküb hələlik soyuducuya yerləşdirirəm və digərlərini də eyni qayda ilə hazırlayıram. 3 yumurtanın üzərinə biraz duz əlavə edib çırpıram. 1 stakan suxarinin üzərinə 1 çay qaşığı qırmızı şirin toz biber əlavə edib qarışdırıram. Toyuq budularını bir-bir soyuducudan çıxarıb əvvəl una, sonra yumurtaya, daha sonra isə suxariyə batırıram. Digərlərini də eyni qayda ilə hazırlayıram. Qazana bol bitki yağı əlavə edirəm. Yağ yaxşı qızdıqdan sonra budları 2-2 əlavə edirəm. Xodunu minimuma endirirəm və az xodda tez-tez çevirərək qızardıram. Xodunu çox etməyin ki, tez qızarıb xəmiri çiy qalmasın.
Çox dadlı, xırçıltılı toyuq buduları hazırdır. Bəyəndinizsə siz də hazırlayın. Nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm.